Ötən gecə Abşeron rayonu Novxanı kəndi İlqar Mirzəyev küçəsində yerləşən bağ evində qətl törədilib. Qafqaz infonun əldə etdiyi məlumata görə saat 00:00 radələrində Türkiyə vətəndaşı 1967-ci il təvəllüdlü Muhammed Gündüz həyat yoldaşı tanınmış plastik cərrah Türkan İyafəz qızı Gündüzü bıçaqlayıb. Ağır xəsarətlər alan 41 yaşlı qadın hadisə yerində vəfat edib. Bildirilir ki, Türkan Gündüz ixtisaslı plastik cərrah, proktoloq olub. O bir sıra tanınmış klinikalarda, eləcə də Türkiyənin Acı Badəm xəstəxanasında fəaliyyət göstərib. Həmçinin vaxtaşırı televiziyalarda qonaq olub. Türkan Gündüzün son iş yeri Bakıda City Hospital klinikası olub. Qətli törədən Muhammed Gündüzün isə biznes fəaliyyəti ilə məşğul olduğu, onların 14 il əvvəl ailə həyatı qurduğu bildirilir. Hadisəni törədən Muhammed Gündüz saxlanılıb. Faktla bağlı Abşeron rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci. Qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Hadisənin hansı zəmində, hansı şəraitdə və nə səbəbə baş verməsi hələlik məlum deyil. Araşdırmalar davam etdirilir.